Qan xəstəliklərindən əziyyət çəkən insanların hər zaman dəstəyə və qayğıya ehtiyacı var. Bu ehtiyac isə daha çox onlara qan köçürülməsi ilə bağlıdır. Elə buna görə də belə xəstələrin qan olan tələbatının ödənilməsi qarşıda duran əsas vəzifələrdən biridir. Ona görə də hər zaman bu qəbildən olan xəstələrə kömək məqsədi ilə könüllü qan vermə aksiyalarının keçirilməsi çox önəmlidir. Növbəti belə aksiya Ağdamda reallaşdırılıb. Ağdam rayonunun Quzanlı qəsəbəsində yerləşən Şah xəstəxanasında xeyriyyə məqsədi ilə qan vermə aksiyası keçirilib. Aksiyanı Eyvazov adına Hematologiya və Transfiziologiya İnstitutunun nəzdindəki Mərkəzi Qan Bankının əməkdaşları aparıb. Xeyriyyə aksiyasında rayonun bütün idarə və müəssisə təşkilatlarının əməkdaşları, həmçinin rayon sakinləri iştirak ediblər. Xəstəxanada donorların rahat qan vermələri üçün bütün lazımi şərait yaradılıb. Aksiyada iştirak edən donorlar həkimlər tərəfindən yoxlanılıb və sonra qan vermə otağına göndəriliblər. Bir gün davam edən aksiyada 500 nəfər iştirak edib. Siz bilirsiniz ki, bizim rayonumuz Köşkün rayonudur, biz müharibə zonasında yaşayırıq. Ona görə könüllü olaraq bu aksiyada iştirak elədik və bütün aparat iştirak elədi. Və eyni zamanda bütün idarə müəssisələrimiz bu qan vermə aksiyasında iştirak eləyəcəkdir. Bu qan vermə aksiyasının əsas səbəbi talasemiyalı uşaqlara kömək eləmək üçündür. Yəni, bilirsiniz ki, qan həyatdır. Hər bir insanı qan xilas eləyir. Qeyd edək ki, toplanan qan ehtiyatı Bakı şəhərindəki Mərkəzi Qan Bankına veriləcək ki, bu da qan xəstəliyindən əziyyət çəkən xəstələrin müalicəsində istifadə olunacaq. Daşqın Güneyli, Elnar İbrahimova, Ziya İsmayıloğlu, LTV Ağdam.